xəbərdir. Alim Paşa Məmmədovla bağlı. Alim Paşa Məmmədovla bağlı xəbər budur ki, onun üçün hökm çıxaran hakim mərkəzə, Bakıya göndərildi. Demək ki, Bakı Ağır Cinayətlər Məhkəməsində hakimlərin sayı artırılıb artıq. Qafqaz İnfonu əldə etdiyi məlumata görə Gəncə Ağır Cinayətlər Məhkəməsində hakimi Emir Rüstəmov sözü gedən məhkəməyə izam edilib. Nə gözəl, belə ki, Ağır Cinayətlər Məhkəməsində iki hakim yaxın vaxtlarda təqaüdə çıxacaq. Onlardan biri Əhməd Quliyevdir, digəri Rüstəmov və Əqquliyevin olduğu tərkibə daxil edilibdir. Yəni, Əhməd Quliyevin olduğu tərkibə daxil edilibdir. Binəqədidə, Mebel Sexində baş verilmiş yanğına görə itham olunan Tağı İbrahimov və Toru Rızayevin işinə Emin Rüstəmovun sədirliyi ilə baxılacaq. Emin. Həmin Emin ki, Gəncədən artıq o Bakıya, mərkəzə, paytaxta göndərilib. Və onu da deyim ki, Emin Rüstəmov İctimaiyyətin diqqət mərkəzində olan bir sıra cinayət işlərini araşdırır. Onların arasında Şəmkirin sabiq icra başçısı Alimpaşa Məmmədovun işi də var. Onun çıxartdığı hökmə əsasən Alimpaşa Məmmədov 11 il 6 ay müddətinə azadlıqdan məhrum edilib. Bilirsiniz də Alimpaşa kimdir? Hansısa böyük bir şirkəti 100 neçə manata satmışdı. Yəni oğula, atasına, atası oğluna və alqı saxta etmişdilər və digər bir Laçın mahnısını oxuyurdu. Ay Laçın, can Laçın. Mahnının üstündə qısa müddət keçən kim məlum oldu ki, Alim Paşa bu Ay Laçın mahnısının altında milyonlar gizlədib.